Бит! Sentyabr ayının 27-sinə etibarən erməni hərbi birləşmələri tərəfindən Azərbaycan yaşayış nöqtələrinə ağ fosforlu top mərmisi atılır və Azərbaycan ərazilərinin minaların təmizlənməsi üzrə Milli Agentlik tərəfindən həmin bax bu partlamayan mərmilər isə ərazilərdə zərərsizləşdirilir. Hazırda Füzuli rayonunun Alxanlı kəndindəyik və bu barədə bizə tam təfərrüatı Anaman direktoru Qəzənfər müəllim təqdim edəcək. Qəzənfər müəllim, hər xeyir olsun. Salam əleyküm. İlk olaraq istərdim bu fosforlu mərmi ilə bağlı bizə təfərrüatlar təqdim edəsiniz. Birincisi bu bizdə birinci tapıntıdır. Birinci tapıntı 2016-cı ildə may ayının 11-ində olmuşdu. Tərtər rayonu Əski Para kəndində eyni qaydada bizim operativ əməliyyat axtarış qruplarımız təhlükəsizlik tədbirləri görəndə bir ədəd ağ fosfor tərkibli 122 mm-li top mərmisi, partlamamış top mərmisi aşkar etmişdi və Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi və Müdafiə Nazirliyi dərhal hərbi bütün Azərbaycan Respublikasının ərazisində akreditə olmuş hərbi ataşələri cəlb eləyiblər və jurnalistləri cəlb eləyiblər və onların gözlərinin yanında bu sursat zərərsizləşdirilmişdi. 2020-ci ilin 27 sentyabr tarixindən Ermənistan Silahlı Qüvvələrinin təhribatı nəticəsində bu günə kimi 5 ədəd partlamamış ağ fosfor tərkibli 122 mm-li top mərmiləri aşkar edilmişdi. Birinci olmuşdu 8 oktyabr tarixində 2020-ci il Füzuli rayonu Arayatlı kəndində. İkinci olmuşdu noyabrın 4-ündə 2 ədəd partlamamış ağ fosfor tərkibli sursat Tərtər rayonu Səhləbad kəndi ərazisində 150 metr yaşayış evlərdən kənarında aşkar olmuşdu və noyabrın 5-ində yenə də Tərtər rayonu Səhləbad kəndi ərazisində bir ədəd yaşayış evin həyətində aşkar olmuşdu. Bu gündə dünən axşam saatlarında Füzuli rayonu Alxanlı kəndi ərazisində təhlükəsizlik tədbirləri təcili təyirəsi almaz operativ əməliyyat axtarış tədbirləri görəndə bizim qruplar, operativ qruplar tərəfindən bir ədəd də ağ fosfor tərkibli partlamamış mərmi aşkar olunub və sizin yanınızda bu zərərsizləşdirib 2 dəqiqə bunun qabaq. Təşəkkür edirəm Qəzənfər müəllim və qeyd edim ki, 44 günlük belə deyək vətən müharibəsi ərəfəsində erməni hərbi birləşmələri tərəfindən əsasən yaşayış nöqtələrimizə bu cür qadağan olunmuş ağ fosforlu top mərmiləri atıldı və partlamayan mərmilər isə Anaman əməkdaşları tərəfindən zərərsizləşdirildi.